Mərkəzi Bank İdarə Heyətinin bugünkü qərarına əsasən Atabank və Əmrah Bankın lisenziyaları həmin tarixdən etibarən ləğv edilib. Hər iki bankda aparılan yoxlamalar nəticəsində məlum olub ki, onlar ciddi maliyyə itkilərinə yol verib, öz kapitallarını tam itirib və müflis vəziyyətə düşüb. Atabank və Əmrah Bankda aparılan yoxlamalar nəticəsində məlum olub ki, onlar ciddi maliyyə itkilərinə yol verib, öz kapitallarını tam itirib və müflis vəziyyətinə düşüb. Bu səbəbdən də qeyd olunan banklar öhdəliklərini icra edə bilmirlər. Bu da onlarda likvidli problemləri yaratmışdır və öhdəliklərin vaxtında yerinə yetirilməsini imkan vermir. Bunu nəzərə alaraq təşriflərimiz hazırlandıqdan sonra Maliyyə Stabilliyi Şurasına öz təşriflərimizlə çıxdıq və Maliyyə Stabilliyi Şurasını bu məsələ ətraflı müzakirə olundu. Onların da tövsiyələri əsasında idarə heyəti dediyim qərarları qəbul elədi. Hər iki bank əmanətlərin sığortalanması fonduna üzv banklardır və əhalinin bu banklarda qorunan əmanətləri heç bir dövlət vəsaiti cəlb etmədən fond tərəfindən tam ödəniləcək. Fondun vəsaiti çatmasa, mövcud qanunvericiliyə uyğun olaraq çatışmayan məbləğ üzrə Mərkəzi Bank tərəfindən kredit ayrılacaq. Kredit müqavilələrinin artıq qüvvəsi davam edir və o müqavilə çərçivəsində kredit götürən borclular kreditlərinin ödənişini həyata keçirməlidirlər. Çünki bu çox vacibdir. Əmanətlərin sığortalanması fondunun vəsaitləri demək olar ki, bu mənbə hesabına formalaşır. Qeyd olunan iki problemli bankın sektorun aktivlərində xüsusi səksi 2,1, kredit portfelində isə 3% təşkil edir. Müvəqqəti inzibası təyin edilmiş digər iki bank, EZİ Bank və NBC Bankda qanunvericiliklə nəzərdə tutulan tədbirlərin həyata keçirilməsi davam etdirilir. Bütövlükdə isə ölkədə bank sistemi sabitdir. Problemli bankların sistemdən uzaqlaşdırılması və bank sisteminin sağlamlaşdırılması da buna xidmət edir. Elvin Əliyev, Famil Acarov, ITV Xəbər.